Family Hotel'ə xoş gəlmisiniz. Adam bilsə, bura işin yaranıb, bax. Bəli, bəli, mən ana tərbiyəsi görmüşəm mən. Olsun, olsun. Bəli. Dayına qəşək bir dənə otaq. Nikah kağızınızı verin. Bilməliyik, biz evlisiniz siz yoxsa yox? Ha, evli yoxşamırıqsa biz nəyə oxşuyuruq? Bilirsiniz, mən heç bura öz ata-anamı buraxmamışam, o nikah kağızsız. Atağından şübhələnirsən, qanağından. Bizə bir nömrə zəhmət olmasa. Mənim gözümdə buyurun, hazırdır sizin nömrəniz. Götür onu, onlara heç bir sual vermədin. Bizi bayaqdan qısıtlamışsan, kağız ver, nikah kağız ver, hə? Kör, kör, gör, gör. Görür ki, bunlar bir ailədir. O ailədirsə biz nə ya? Harada keçirsən başına? Hə, burada bu 16-cı mərtəbədə qalan qonşu yoxdur. Ehtiyatda olan zabitdir. Balkona çıxab elə. Qarpızı başıma da tutarsa, elə bir bu hissənin koordinatları kimsə ona verir. Para yığırsan, ha, bu şunları? Bu, biz ki, bu restoranın binanın həyətində açdıq, ha. Gəlin zaman üstümüzə davaya. Hə, xırla şeyləri böyütmü. Davay, başlayın. Bu ayrılıq üstü bizi, ipə sapat üstü bizi. Salam muziki, səkarlar. Gün səsindən mənim dədəm yatmır. Bu vaxtı muzik olar, çadı görkəz. Dayanın görəm, kişi ləndəndir. Əliyə sən ləndir. Tapmışıq, ha! Bu mahnı cəhənnəmi, məni öldürsə, bu kebabı niyə öldürəcək? Kebab nə tər olur? Gəlin, mən sizə göstərim. Otur dənə, ləfə. Kebab var, hə? Əyləşin dənə, otur. Basa, görkəz! Əyax duranda insan əsəb olur. Yəni, sənə bağlanan yəni kebab gəlsindir. Müşik olsun da. Ümumiyyətlə, müşiksiz restoran olmaz. Mənim evdə körpü uşağım var. Bax, bax, kişini gətirmiş bura. Bu damma durum onu narahat edir, başı gedir. Məni gəti narahat eləmir. Kişi o gün sən gördün mü? Şikayət eləyək, bu restoranı bağadaq. Mənim dədəm, yaxşı eləyib. Mənim dədəm xəbərçidir. Abi, mənim dədəm işverəndir. Abi, dədəm. Yayımın baş sponsoru Abşeron Ticaret Mərkəzi. Xüsusi sponsorlar Predo Uşaq Bezləri, Bizon, QX Məişət Əşyaları, sponsorlar Çiko Günəbaxan Tumları, Beta Çayları, Azboko Təmir Tikinti və İnşaat Brendi, Texno Smartfonları, Komedixana, Bazar günü, saat 22-də, Xəzərdə.